Xətai rayon Mühafizə İdarəsinin rəisi Nazim Həsənov vəzifəsindən azad edilib. Unikalın əldə etdiyi məlumata görə, bununla bağlı Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov əmr imzalayıb. Nazirin digər əmri ilə Nazim Həsənov Nəsimi rayon Mühafizə İdarəsinin rəisi təyin edilib. Qeyd edək ki, yeni vəzifəyə təyin edilən Nazim Həsənov Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun oğludur.